Salam, hörmətli kanalınız və izləyiciləri, Böyük Xırdalanda super bir təqdim bir satışa çıxarılıbdır. Videonun sonuna qədər izləyin, videonun sonunda sizə həyətində təqdim edəcəm. 3 otaqdan ibarətdir, sənədi kupçadır, 50 bir qiymətə təklif olunubdur. Evin içərisində bəzi təmir işləri qalıbdır, təmiri tam bitdikdən sonra təhvil veriləcəkdir. Qazı, suyu, işığı daimidir. Mətbəxi gördüyünüz kimi girəcəkdə burada yerləşəcək. Burada bir yataq otağıdır. Bu da sanitar qovşanı. Bu həyətimizin qiyməti 40.000 manatdır. Gördüyünüz kimi balaca xudmani həyəti var. Əlaqə saxlamaq üçün videonun üzərində telefon nömrəsi görürsünüz. Əlaqə saxlaya bilərsiniz. Videomuzu izlədikdən sonra kanalımıza abunə olmağı unutmayın.